Hər vaxtınız xeyir olsun yoldaşlar. İnzibati icraat haqqında qanun video izahının 3-cü hissəsi ilə davam edirik. 6-cı fəsil inzibati aktlar. Maddə 57 inzibati aktın forması. Qanunla başqa forma nəzərdə tutulmamışdırsa və başqa formaya yol verilmirsə, inzibati akt yazılı formada qəbul edilir. İmtahanda yanlış bənd kimisə necə sala bilərlər bunu? Yaza bilərlər ki, hər bir halda yaxud da bütün hallarda inzibati akt yazılı formada qəbul edilir. Təbii ki, bu yanlışdır. Çünki qanunda başqa forma nəzərdə tutulmayıbsa, yaxud da ki, başqa formaya yol verilmirsə, inzibati akt yazılı formada qəbul ediləcək. Yəni, hər bir halda yazılı formada qəbul edilir. Yazılı inzibati akt icraatı həyata keçirən inzibati orqanın müvafiq vəzifəli şəxsi və ya kollegial inzibati orqanın vəzifəli şəxslərindən biri tərəfindən tərtib olunur. Deməli, burada xüsusən də qırmızı rənglə qeyd etdiyim hissələr fikir verin yoldaşlar. Sual düşür ki, imtahana yazılı inzibati akt hansı subyektlər tərəfindən tərtib olunur? Deməli, icraatı həyata keçirən inzibati orqanın müvafiq vəzifəli şəxsi, yaxud da ki, kollegial inzibati orqanın vəzifəli şəxslərindən biri tərəfindən. İmtahanda yanlış bənd kimi yaza bilərlər ki, kollegial inzibati orqanın vəzifəli şəxslərindən hər biri tərəfindən, hər biri yox, biri tərəfindən tərtib olunur olmalıdır. İnzibati akt inzibati orqanın müvafiq vəzifəli şəxsi tərəfindən və ya kollegial inzibati orqanın üzvləri tərəfindən imzalanır. Bu da imtahan sualıdır yoldaşlar. Sual düşür ki, inzibati akt kimlər tərəfindən imzalanır? İnzibati orqanın müvafiq vəzifəli şəxsi tərəfindən ya da ki, kollegial inzibati orqanın üzvləri tərəfindən. Azərbaycan Respublikasının qanunvericiliyi ilə birbaşa nəzərdə tutulmuş hallarda, habelə dövlət maraqlarına və ictimai maraqlara ziyan vura biləcək təhlükənin qarşısının alınması və aradan qaldırılması ilə əlaqədar təxirə salınmaz hallarda inzibati akt şifahi və digər anlaşılan formada, yəni başa düşülən formada qəbul edilə bilər. Sual düşür ki, imtahana inzibati akt hansı hallarda şifahi yaxud da digər anlaşılan formada qəbul edilə bilər? Bunlar hansı hallardır? Deməli, qanunverici ilə birbaşa nəzərdə tutulmuş hallarda, dövlət maraqlarına yaxud da ki, ictimai maraqlara ziyan vura biləcək təhlükənin qarşısının alınması yaxud da aradan qaldırılması ilə əlaqədar. Yəni, bu hallarda inzibati akt şifahi və yaxud da digər anlaşılan formada qəbul edilə bilər. Bu qanunun 57.3-cü maddəsinə əsasən şifahi və ya digər anlaşılan formada qəbul edilmiş inzibati akt aşağıdakı hallarda elan olduğu vaxtdan 5 gün müddətində yazılı formada təsbit olunmalıdır. Müddətə fikir vermək lazımdır yoldaşlar, çünki bu müddətlərdən sual salırlar. Baxaq, hansı hallardır bunlar? İnzibati akt ünvanlandığı şəxsin və ya digər maraqlı şəxsin hüquq və qanunla qorunan maraqlarını məhdudlaşdırdıqda, daha sonra inzibati orqan inzibati aktı yazılı formada qəbul edəcəyini vəd etdikdə, qanunla birbaşa nəzərdə tutulduqda, yəni bu gördüyünüz hallarda elan olduğu vaxtdan inzibati akt 5 gün müddətində yazılı formada təsbit olunmalıdır. Qanunla nəzərdə tutulmuş hallarda inzibati akt işıq, səs siqnalları və işarələri təsvirlər forması yaxud digər formalarda qəbul edilə bilər. Yazırlar ki, hər bir halda inzibati akt işıq, səs siqnalları və işarələri yaxud da təsvirlər forması yaxud da digər formalarda qəbul edilə bilər. Bu yanlışdır yoldaşlar. Çünki qanunla nəzərdə tutulmuş hallarda inzibati akt işıq, səs siqnalları və işarələri təsvirlər formasında yaxud da ki, digər formalarda qəbul edilə bilər. İnzibati akta dair ümumi tələblər. İnzibati akt Azərbaycan Respublikasının Konstitusiyasına, bu qanun və digər əlaqədar hüquq normalarına uyğun qəbul edilməlidir. Sual düşür ki, imtahana inzibati akt hansı normativ hüquqi aktlara uyğun olaraq qəbul edilməlidir? Konstitusiyaya uyğun olaraq, inzibati icraat haqqında qanuna uyğun olaraq və əlaqədar hüquq normalarına uyğun olaraq qəbul edilməlidir. İnzibati akt məzmun baxımından kifayət qədər aydın və anlaşılan olmalıdır. İnzibati aktda onun ünvanlandığı hüquqi və ya fiziki şəxslər, nizama saldığı və həll etdiyi məsələlər dəqiq göstərilməlidir.
Daha sonra maddə 59 yazılı inzibati aktının rekvizitləri. Bu da imtahan sualı yoldaşlar. Yəni yazılı inzibati aktın rekvizitləri maddəsindən sual düşə bilər imtahanda. Yazılı inzibati aktda aşağıdakı məlumatlar əks olunmalıdır. İnzibati aktı qəbul etmiş orqanın adı, inzibati aktın ünvanlandığı hüquqi şəxsin adı və hüquqi ünvanı və ya fiziki şəxsin adı, atasının adı, soyadı və ünvanı. Burada diqqətli olaq. Yazırlar ki, inzibati aktın ünvanlandığı hüquqi şəxsin adı, atasının adı, soyadı. Dəyişdirirlər yerini, söz onu edirlər. Hüquqi şəxsin atası olmur yoldaşlar. Yaxud da soyadı olmur. Hüquqi şəxsin adı və hüquqi ünvanı olur. Yəni bir şirkətin adı olur və həmin şirkətin hüquqi ünvanı göstərilməlidir. Ya da ki, fiziki şəxs olduqda fiziki şəxsin adı, atasının adı, soyadı və ünvanı göstərilməlidir. Yəni fiziki şəxsin yerinə götürüb hüquqi şəxs yazırlar. Yəni diqqətli olun imtahanda bu cür söz oyunları eləyə bilərlər. İnzibati aktın adı, qəbul olma tarixi və yeri, qeydiyyat nömrəsi, İnzibati aktı qəbul etmiş inzibati orqanın məsul vəzifəli şəxsin və ya kollegial inzibati orqanın üzvlərinin soyadı, adı və imzası. Burada diqqətli olaq. Baxın, bu cümləni bir dəfə imtahanda veriblər. Yazırlar ki, inzibati aktı qəbul etmiş inzibati orqanın məsul vəzifəli şəxsinin və ya kollegial inzibati orqanın üzvlərindən birinin soyadı, adı və imzası. Üzvlərindən biri yox, üzvlərinin soyadı, adı və imzası olmalıdır. Həmin akta qarşı mümkün hüquqi müdafiə vasitələri, bu hüquqi müdafiə vasitələrinin istifadə müddəti və bununla bağlı maraqlı şəxsin şikayət verə biləcəyi orqan haqqında məlumat, yəni orqanlar haqqında məlumat, inzibati aktı qəbul etmiş inzibati orqanın möhrü. Deməli, yazılı inzibati aktda hansı rekvizitlər, yəni məlumatlar göstərilməlidir? Biz bunları bilməliyik. Yəni imtahana sual kimi sala bilərlər. Daha sonra inzibati akt texniki qurğuların köməyi ilə qəbul edildikdə, həmin aktda vəzifəli şəxsin imzasının və inzibati orqanın möhrünün olmaması mümkündür. Deməli, burada da diqqətli olaq. Bunu yanlış bənd kimi necə sala bilərik imtahana? Yazarlar ki, inzibati akt texniki qurğuların köməyi ilə qəbul edildikdə, həmin aktda vəzifəli şəxsin imzası yaxud da inzibati orqanın möhrü hökmən göstərilməlidir. Bu səhvdir yoldaşlar. Çünki göstərilməyə bilər. Fikir versə yazıb ki, olmaması mümkündür. Yəni belə hallar ola bilər. İnzibati aktın məzmunu müxtəlif kod işarələri ilə ifadə oluna bilər. Bunu da yanlış bənd kimi necə yaza bilərlər? Yazarlar ki, inzibati aktın məzmununda müxtəlif kod vasitələrinə, kod işarələrinin istifadə olması yol verilmir. Təbii ki, bu yanlışdır. Çünki 59.3-cü maddə qeyd olunduğu kimi inzibati aktın məzmunu müxtəlif kod işarələri ilə ifadə oluna bilər. Yəni bu hallara yol verilə bilər. Belə hallarda inzibati aktın ünvanlandığı şəxsin onun məzmununu birmənalı şəkildə başa düşməsi üçün həmin akta müvafiq izahat əlavə edilməlidir. Yəni ki, inzibati aktın məzmununda müxtəlif kod işarələrinə istifadə olunsa, həmin o inzibati akt ki, hansı şəxsi ünvanlanırsa, onu həmin şəxsin birmənalı şəkildə başa düşülməsi üçün həmin akta müvafiq izahat əlavə olunmalıdır. Daha sonra maddə 60. İnzibati aktda əlavə müddəaların nəzərdə tutulması. Qəbul edilməsi tələb olunan inzibati aktda Azərbaycan Respublikası qanunverici ilə müəyyən olmuş hallarda və inzibati aktın qanuni şərtlərinin həyata keçirilməsini təmin etmək məqsədi ilə əlavə müddəalar nəzərdə tutula bilər. Deməli, hansı məqsədlə əlavə müddəalar nəzərdə tutula bilər? Qanunverici ilə müəyyən olmuş hallarda ya da ki, inzibati aktın qanuni şərtlərinin həyata keçirilməsini təmin etmək məqsədi ilə əlavə müddəalar nəzərdə tutula bilər. İnzibati orqan tərəfindən diskresion səlahiyyətləri əsasında qəbul olunmuş inzibati aktda həmin aktla nəzərdə tutulmuş hər hansı imtiyazın və ya vəzifənin qüvvəyə minməsi və qüvvədən düşməsi vaxtını və ya qüvvədə olma müddətini indi diqqətli olaq. Yanlış bənd kimi isə yaza bilərlər ki, inzibati orqan tərəfindən diskresion səlahiyyətlər əsasında qəbul olunmuş inzibati aktda həmin aktla nəzərdə tutulmuş hər hansı imtiyazın və ya vəzifənin yalnız qüvvəyə minməsi müddəti göstərilir. Bu səhvdir.
qüvvəyə minməsi yaxud da qüvvədən düşməsi vaxtı və ya qüvvədə olma müddəti göstərilməlidir. Hər hansı imtiyazın və ya vəzifənin qüvvəyə minməsi və ya qüvvədən düşməsi vaxtının gələcəkdə hər hansı hadisənin baş verməsindən asılı olduğunu, imtahanda bir dəfə yazıblar ki, hər hansı imtiyazın və ya vəzifənin qüvvəyə minməsi, yaxud da qüvvədən düşməsi vaxtının gələcəkdə hər hansı hadisənin baş verməsindən asılı olmadığını, olduğunu dəyişib asılı olmadığı yazmışlar. Həmin aktın ləğv edilməsi hüququnun saxlanması haqqında qeydləri, maraqlı şəxsin müəyyən hərəkətlər etməsini və müəyyən hərəkətlərə yol verməsini və müəyyən hərəkətləri etməkdən çəkinməsini və ya öhdəliyin icrası ilə bağlı şərtlərin dəyişdirilməsi və yeni şərtlər əlavə edilməsi müəyyən əlavə müddəalar nəzərdə tutula bilər. Baxın, sual kimi düşə bilər ki, imtahana inzibati orqan diskresion səlahiyyətlər əsasında qəbul edilmiş inzibati orqan tərəfindən diskresion səlahiyyətlər əsasında qəbul edilmiş inzibati aktda hansı əlavə müddəalar nəzərdə tutula bilər? Yəni bu 4 əlavə müddəanı yadda saxlayın yoldaşlar, çünki imtahan sualıdır. Xüsusən də işarələdiyim yerlərə, qırmızı rənglə işarələdiyim yerlərə fikir versəniz daha yaxşı olar. Daha sonra əlavə müddəalar inzibati aktın məqsədlərinə uyğun olmalıdır. Əlavə müddəaların yalnız inzibati aktla birlikdə şikayət verilə bilər. Baxın, bir dəfə imtahana yazıblar ki, inzibati icraat haqqında qanuna əsasən doğru müddəaları seçin. Və yazıblar ki, yanlış bəndlərin birində əlavə müddəalardan ayrılıqda şikayət verilə bilər. Bu təbii ki, səhvdir. Çünki yalnız inzibati aktla birlikdə şikayət verilə bilər. Yəni ayrılıqda şikayət verilə bilməz. Daha sonra maddə 61 inzibati aktın əsaslandırılması. Yazılı və ya yazılı formada təsbit olunmuş inzibati akt yazılı şəkildə əsaslandırılmalıdır. Əsaslandırma zamanı işin faktiki və hüquqi halları və bu halları təsdiq və ya rədd edən sübutlar, habelə inzibati akt qəbul edilərkən istinad olunan qanunlar və digər normativ hüquqi haqlar göstərilməlidir. Sual düşür ki, imtahanda inzibati aktın əsaslandırılması zamanı nələr göstərilməlidir? İşin faktiki və hüquqi halları və bu halları təsdiq və ya rədd edən sübutlar göstərilməlidir. Daha sonra inzibati akt qəbul edilərkən istinad olunan qanunlar və digər normativ hüquqi haqlar göstərilməlidir. İnzibati akt diskresion səlahiyyətlər daxilində qəbul edildiyi halda, inzibati orqan öz mülahizələrini dəqiq və aydın şəkildə əsaslandırmalıdır. İnzibati orqan qəbul etdiyi aktı yalnız icraat zamanı təqdim olunmuş faktlar və sübutlarla əsaslandırmağa borcludur. Burada diqqətli olaq, imtahana yanlış bənd kimi yaza bilərlər ki, inzibati orqan qəbul etdiyi aktı, yəni inzibati aktı, həm icraat zamanı, həm də icraatdan sonra tədqiq olunmuş faktlar və sübutlar əsasında əsaslandırmağa borcludur. Bu səhvdir yoldaşlar. Çünki burada qeyd olunub ki, yalnız icraat zamanı tədqiq olunmuş faktlar və sübutlarla əsaslandırmağa borcludur. Aşağıdakı hallarda inzibati aktın əsaslandırılması tələb olunur. Bu da imtahan sualıdır. Sual düşür ki, hansı hallarda inzibati aktın əsaslandırılması tələb olunmur? Deməli, 4 halı biz mütləq şəkildə bilməliyik. Hansıdır bunlar? İnzibati orqan tərəfindən maraqlı şəxsin ərizəsi təmin olunduqda və maraqlı şəxsə münasibətdə əlverişli inzibati akt qəbul edildikdə, imtahanda əlverişini dəyişib əlverişsiz inzibati akt qəbul edilik yazırlar. İnzibati orqan tərəfindən çoxlu sayda analoji inzibati aktlar qəbul edildikdə və ya inzibati aktlar texniki qurğuların köməyi ilə qəbul edildikdə və hər belə inzibati aktı ayrılıqda əsaslandırmağa ehtiyac olmadıqda yazırlar ki, hər belə inzibati aktı ayrılıqda əsaslandırılmağa ehtiyac olduqda, ehtiyac olmadıqdan dəyişib ehtiyac olduqda yazırlar. İnzibati orqan tərəfindən qəbul edilmiş ümumi xarakterli sərəncam aşkar surətdə qeyri-müəyyən sayda şəxsə elan olunduqda və ya mediada dərc olunduqda, qeyri-müəyyən dəyişib müəyyən yazılar, müəyyən sayda şəxsə elan olunduqda və ya mediada dərc olunduqda. Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmuş digər hallarda.
Yəni bu hallarda inzibati aktın əsaslandırılması tələb olunmur. Daha sonra maddə 62 inzibati aktın qəbul olunması haqqında məlumat verilməsi. İnzibati orqan inzibati aktın qəbul edilməsi haqqında maraqlı şəxslərə və onların nümayəndələrinə rəsmi məlumat verməyə borcludur. Deməli, rəsmi məlumatı kim verməyə borcludur? İnzibati orqan. Rəsmi məlumat inzibati aktın maraqlı şəxslərə birbaşa elan edilməsi, təqdim olunması və ya dərc edilməsi yolu ilə verilir. Deməli, sizə yanlış bənddə imtahanda yaza bilərlər ki, rəsmi məlumat rəsmi məlumat inzibati aktın rəsmi məlumat yalnız inzibati aktın dərc edilməsi yolu ilə verilir. Bu yanlışdır təbii ki. Çünki dərc edilməsi yolu da verilə bilər, maraqlı şəxslərə birbaşa elan edilməsi yolu ilə də verilə bilər və maraqlı şəxslərə maraqlı şəxslərə təqdim edilməsi yolu ilə də verilə bilər. Poçt rabitəsi vasitəsilə ölkə daxilində göndərilmiş inzibati akt onun poçta təqdim edildiyi gündən 5 gün keçdikdən sonra, elektron üsulla göndərilmiş inzibati akt isə göndərildiyi gündən 3 gün keçdikdən sonra maraqlı şəxsə təqdim olunmuş sayılır. Yazır ki, inzibati akt hər hansı rabitə vasitəsilə göndərilməsindən asılı olmayaraq, deməli, 5 gün keçdikdən sonra maraqlı şəxsə təqdim olunmuş sayılır. Təbii ki, bu səhvdir. Çünki postla da göndərilə bilər, elektron üsulla da göndərilə bilər. Postla təqdim edildiyi gündən 5 gün keçdikdən sonra maraqlı şəxsə təqdim olunmuş sayılacaq. Elektron üsulla göndərildikdə isə göndərildiyi gündən 3 gün keçdikdən sonra maraqlı şəxsə təqdim olunmuş sayılacaq. Yəni biz bu müddətlərə fikir verməliyik. Bu da imtahan sualıdır yoldaşlar. Bu qanun 62.2-ci maddəsi nəzərdə tutulmuş qayda maraqlı şəxsin inzibati aktı almadığı və gec aldığı hallara şamil olunmur. Maraqlı şəxs inzibati aktı almadığını və gec aldığını iddia etdiyi hallarda aktın ona təqdim olunması faktını və müddətini sübut etmə vəzifəsi inzibati orqanın üzərinə düşür. Deməli, bir dəfə sual salıblar ki, imtahanda. Maraqlı şəxs inzibati aktı almadığı yaxud da gec aldığı iddia etdiyi halda, yəni hallarla əlaqədar inzibati orqan bu inzibati aktın təqdim olunması faktını və müddətin sübut edilməsi ilə bağlı heç bir öhdəlik daşımır. Təbii ki, bu yanlışdır. Çünki inzibati aktın təqdim olunması faktını və müddətini sübut etmə vəzifəsi inzibati orqanın üzərinə düşür. Yəni inzibati orqan bununla bağlı öhdəlik daşıyır. Azərbaycan Respublikasının qanunverici nəzərdə tutulmuş hallarda yazılı inzibati akt mediada dərc olunur. Deməli, sual salırlar ki, imtahana, bütün hallarda yazılı inzibati akt mediada dərc olunur. Qanunverici nəzərdə tutulmuş hallarda yazılı inzibati akt mediada dərc olunur. İnzibati akt dərc edildiyi gündən 10 gün keçdikdən sonra elan olunmuş sayılır. Deməli, yanlış bənd kimsə necə yaza bilər? Yaza bilərlər ki, inzibati akt dərc edildiyi gündən elan olunmuş sayılır. Dərc edildiyi gündən 10 gün keçdikdən sonra elan olunmuş sayılır olmalıdır. Yazılı inzibati aktın mediada dərc olunması qaydası müvafiq inzibati orqan tərəfindən müəyyən edilir. Daha sonra maddə 63 inzibati aktda olan aşkar səhvlərin düzəldilməsi. İnzibati orqan öz təşəbbüsü ilə və ya maraqlı şəxslərin ərizəsinə əsasən qəbul etdiyi inzibati aktda olan yazı və hesab səhvlərini düzəldə bilər. Deməli, yanlış bənd kimsə yaza bilərlər ki, inzibati orqan yalnız öz təşəbbüsü ilə inzibati aktda olan yazı və hesab səhvlərini düzəldə bilər. Bu səhvdir. Çünki öz təşəbbüsü ilə də düzəldə bilər, yaxud da ki, maraqlı şəxslərin ərizəsi əsasında da düzəldə bilər. İnzibati orqan düzəliş edilməsi zəruri olan sənədi tələb edə bilər. İnzibati aktda düzəlişlər inzibati orqanın müvafiq vəzifəli şəxsinin və kollegial inzibati orqan üzvlərinin imzası ilə təsdiq olunmalıdır. Deməli, bunu necə yanlış bənd kimi sala bilərlərsə testlərdə?
Yaza bilərlər ki, inzibati aktda düzəlişlər inzibati orqanın müvafiq vəzifəli şəxsin və ya kollegial inzibati orqanın rəhbərinin imzası ilə təsdiq olunmalıdır. Kollegial inzibati orqanın üzvlərinin imzası ilə təsdiq olunmalıdır. İnzibati orqan inzibati aktda edilən düzəlişlər barədə bu qanunun 62-ci maddəsi nəzərdə tutulmuş qaydada maraqlı şəxslərə rəsmi məlumat verməyə borcludur. Daha sonra maddə 64 inzibati aktın hüquqi qüvvəsi və etibarlılığı. Bu da əsas maddələrdən biridir. Tez-tez bu maddədən imtahana sual salırlar. Deməli, inzibati akt ünvanlandığı şəxsə və ya maraqlarına toxunduğu şəxsə bu barədə məlumat verildiyi andan, yaxud bu barədə həmin şəxslərə məlum olduğu andan hüquqi qüvvəyə minir. Sual düşür ki, inzibati akt hansı halda hüquqi qüvvəyə minir? Ünvanlandığı şəxsə və ya maraqlarına toxunduğu şəxsə bu barədə məlumat verildiyi andan, ya da ki, bu barədə həmin şəxslərə məlum olduğu andan. İnzibati akt məlumat verildiyi məzmunda hüquqi qüvvəyə minir və hüquqi cəhətdən etibarlı sayılır. İnzibati akt qanunla müəyyən olunmuş qaydada geri çağırılana, ləğv edilənə, dəyişdirilənə, qüvvədə olma müddəti qurtardığına və ya başqa səbəbə görə qüvvədən düşmüş hesab edilənə qədər hüquqi qüvvəsini saxlayır və hüquqi cəhətdən etibarlı sayılır. Sual düşür ki, imtahana hansı hala qədər, yəni nə vaxta qədər inzibati akt öz hüquqi qüvvəsini saxlayır və hüquqi cəhətdən etibarlı sayılır. Deməli, geri çağırılanadək, ləğv edilənədək, dəyişdirilənədək, qüvvədə olma müddəti qurtardığına, yaxud da ki, başqa səbəblərə görə qüvvədən düşmüş hesab edilənə qədər həmin inzibati aktın hüquqi qüvvəsi olur və hüquqi cəhətdən də etibarlı olur. Bu göstərilən hallarda isə, yəni geri çağırıldıqda hüquqi qüvvəsi itəcək, ləğv edildikdə hüquqi qüvvəsi itəcək, yaxud da qüvvədə olma müddəti qurtardıqda hüquqi qüvvəsi itəcək. Yəni bu hallara qədər inzibati akt öz hüquqi qüvvəsini saxlayacaq və hüquqi cəhətdən etibarlı sayılacaq. İnzibati orqan inzibati aktın geri çağırılması, ləğv olunması, dəyişdirilməsi və qüvvədən düşmüş hesab olunması barədə maraqlı şəxslərə məlumat verməyə borcludur. Etibarsız inzibati aktın hüquqi qüvvəsi yoxdur. Daha sonra maddə 65 inzibati aktın etibarsız sayılması. Aşağıdakı inzibati aktlar etibarsız sayılır. Bu imtahan sualı yoldaşlar. Sizə düşə bilər ki, hansı inzibati aktlar etibarsız sayılacaq? Hansı inzibati orqan tərəfindən qəbul edildiyi məlum olmayan yazılı inzibati akt? Müvafiq səlahiyyəti olmayan inzibati orqan tərəfindən qəbul edilmiş inzibati akt? Qanunverici əsasən yalnız müəyyən rəsmi sənəd formasında qəbul edilə bilən, lakin həmin tələbə cavab verməyən inzibati akt? Maraqlı şəxsdən inzibati və ya cinayət məsuliyyətinə səbəb ola bilən hərəkətlər etməyə tələb edən inzibati akt? Faktiki səbəblər üzündən icrası mümkün olmayan inzibati akt? Kimə ünvanlandığı aydın olmayan inzibati akt? Yoldaşlar, burada xüsusən qeyd elədiyim yerlərə fikir verin. Bunları dəyişib söz oynada bilərlər imtahanda. Misal üçün, götürək 1.3-dəki bəndi. Qanunverici əsasən yalnız müəyyən rəsmi sənəd formasında qəbul edilə bilən və həmin tələbə cavab verən inzibati akt. Tələbə cavab verməyən sözünü dəyişib tələbə cavab verən yazırlar. Yəni, bu hissələrdə diqqətli olmaq lazımdır. Etibarsız inzibati akt qəbul edildiyi andan yararsız sayılır və heç bir hüquqi nəticə yaratmır. Yəni, etibarsız inzibati aktın heç bir hüquqi qüvvəsi yoxdur. İnzibati aktı qəbul etmiş inzibati orqan bu qanunun 65.1-ci maddəsi nəzərdə tutulmuş hallarda, yəni bu gördüyünüz hallarda öz təşəbbüsü və ya maraqlı şəxsin müraciəti əsasında həmin aktın etibarsız olduğunu təsdiq etməyə borcludur. Deməli, bu bəndi sizə necə yanlış bənd kimi yaza bilərlər testlərdə, variantlarda? Yazarlar ki, inzibati aktı qəbul etmiş inzibati orqan, İnzibati icraat haqqında qanunun müvafiq maddəsi nəzərdə tutulmuş hallarda yalnız öz təşəbbüsü ilə həmin aktın etibarsız olduğunu təsdiq etməyə borcludur. Bu səhvdir təbii ki, çünki bunu öz təşəbbüsü ilə də edə bilər, yaxud da maraqlı şəxsin müraciəti əsasında da edə bilər. Bu barədə maraqlı şəxslərə
Həmin qanun 62-ci maddəsi nəzərdə tutulmuş qaydada məlumat verilir. Daha sonra maddə 66. İnzibati icraat müddətində inzibati aktın qəbul edilməməsinin nəticələri. Maraqlı şəxsin ərizəsi üzrə bu qanunun 52-ci maddəsində müəyyən edilmiş müddət ərzində, yəni 30 gün ərzində inzibati orqan tərəfindən inzibati aktın qəbul olunmadığı hallarda maraqlı şəxs məhkəməyə müraciət edə bilər. Qanunsuz inzibati aktın ləğv olunması. Yoldaşlar, bu çox əsas və çox vacib maddədir. Buradan hətta situasiya tipli test də sala bilərlər imtahana. Başlayaq. Deməlidir, inzibati orqan tərəfindən inzibati icraat haqqında hüquq normalarının və ya maddi hüquq normalarının pozulması və düzgün tətbiq edilməməsinin nəticəsində qəbul edilmiş inzibati akt qanunsuz sayılır. Qanunsuz inzibati akt həmin aktı qəbul etmiş inzibati orqan, subordinasiya baxımından yuxarı inzibati orqan və ya qanunla şikayətə baxmaq səlahiyyətinə malik olan müvafiq icra hakimiyyəti orqanının, yəni prezidentin müəyyən etdiyi orqan, qurum, yəni anti-inhisar xidməti, yəni anti-inhisar xidməti qismində İqtisadiyyat Naziri tərəfindən yaxud da məhkəmə qaydasında ləğv oluna bilər. Deməli, sizə sual düşə bilər ki, imtahanda qanunsuz inzibati akt hansı subyektlər tərəfindən ləğv oluna bilər? Deməli, həmin aktı qəbul etmiş inzibati orqan tərəfindən ləğv oluna bilər. Tutalım, inzibati aktı qəbul edib peşə təhsili üzrə Dövlət Agentliyi. Sonra subordinasiya baxımından yuxarı inzibati orqan, yəni peşə təhsili üzrə Dövlət Agentliyi subordinasiya baxımından Elm və Təhsil Nazirliyinə tabedir. Yəni Elm və Təhsil Naziri tərəfindən ləğv edilə bilər. Yaxud da qanunla şikayətə baxmaq səlahiyyətinə malik olan müvafiq icra hakimiyyəti orqanı, yəni prezidentin yaratdığı qurum, anti-inhisar xidməti yaxud da məhkəmə qaydasında ləğv oluna bilər. Qanunsuz əlverişsiz inzibati akt hər bir halda ləğv olunmalıdır. Yoldaşlar, diqqətli olun. İmtahanda sizə yanlış bənd kimi yaza bilərlər ki, qanunsuz əlverişli inzibati akt hər bir halda ləğv oluna bilər. Əlverişsiz inzibati akt olmalıdır. Azərbaycan Respublikası müvafiq qanunları ilə başqa qayda nəzərdə tutulmamışdırsa, qanunsuz əlverişsiz inzibati aktın ləğv olunması həmin aktın qüvvəyə mindiyi andan yaranmış hüquqi nəticələri aradan qaldırır. Diqqətli olaq, yanlış bənd kimi yaza bilərlər ki, hər bir halda qanunsuz əlverişsiz inzibati aktın ləğv olunması həmin aktın qüvvəyə mindiyi anda yaranmış hüquqi nəticələri aradan qaldırır. Bu yanlışdır təbii ki. Çünki qanunlarla başqa qayda nəzərdə tutula bilər. Əgər başqa qayda nəzərdə tutularsa, qüvvəyə mindiyi anda yaranmış hüquqi nəticələri aradan qaldırmayacaq. Ona görə hər bir halda yazsa səhvdir yoldaşlar. Qanunsuz əlverişli inzibati akt yalnız bu maddədə nəzərdə tutulmuş müddətlər daxilində ləğv oluna bilər. Daha sonra 67.5 maraqlı şəxsin məzmununa etimad göstərdiyi və həmin etimadın qanunla qorunduğu, habelə başqa şəxslərin hüquqlarına və ya qanunla qorunan maraqlarına, dövlətin maraqlarına və ictimai maraqlara ziyan vurmadığı hallarda maraqlı şəxsi münasibətdə birdəfəlik və ya cari pul və əşya öhdəliklərinin nəzərdə tutulduğu və ya belə öhdəliklərin əmələ gəlməsinə səbəb olmuş qanunsuz əlverişli inzibati aktın ləğv olunmasına yol verilmir. Görürsünüz yoldaşlar, çox geniş bir cümlədir və mən sizə bunun mahiyyətini izah edəcəm. Çünki buradan sabah situasiya tipli test düşə bilər imtahana sizə. Nə demək istəyir burada? Əgər bir şəxs dövlət orqanının ona xeyir verən, yəni onun üçün əlverişli olan bir qərarına inanıb və bu qərara əsaslanaraq hansısa maddi öhdəliklərə giribsə və bu şəxs həmin qərarın qanunsuz olduğunu bilməyibsə, yəni həmin qərara etimad edibsə, həmçinin bu qərar başqalarının hüquqlarına, dövlətin yaxud da cəmiyyətin maraqlarına ziyan vurmursa, o halda həmin qərar qanunsuz olsa belə ləğv edilməyəcək. Niyə ləğv edilməyəcək? Sual yarana bilər sizdə. Çünki biz inzibati icraat haqqında qanunun birinci videozahın birinci hissəsində demişdik ki, orada etimad hüququnun qorunması prinsipi var. Həmin bu prinsipə görə şəxs dövlət orqanlarının qərarlarına güvənə bilməlidir. Əgər dövlət orqanı, yəni inzibati orqan, sonradan səhv etdiyim deyib qərarı ləğv etsə, bu həmin şəxsə ziyan vura bilər. Əgər bu qərarın ləğvi başqalarına, dövlətə, yaxud da cəmiyyətə zərər vurmursa, o zaman inzibati orqan bu qərarı ləğv etməyəcək ki, həmin bu şəxs, yəni vətəndaş
zərər görməsin. Daha sonra maraqlı şəxsin ona verilmiş pul vəsaitlərini xərclədiyi və ya əmlakdan istifadə etdiyi, buna görə də onları qaytarmaq iqtidarında olmadığı və onları qaytardığı təqdirdə əhəmiyyətli ziyana məruz qalacağı hallarda həmin şəxs etimadın qanunla qorunması hüququna malikdir. Burada nə demək istəyir? Əgər bir şəxs inzibati orqanın qərarına güvənib verilən pulu xərcləyibsə və indi onu geri qaytara bilmirsə, ya da ki, qaytarsa belə çox pis vəziyyətə düşəcəksə, o zaman həmin şəxslərin maraqları qanunla qorunacaq və qərar ləğv edilməyəcək. Bu həmin şəxsin etimad hüququna əsaslanan haqqıdır. Daha sonra maraqlı şəxs aşağıdakı hallarda etimadın qorunması hüququna istinad edə bilməz. Bu da imtahan sualı yoldaşlar. Sual düşə bilər ki, sizə maraqlı şəxs hansı hallarda etimad hüququnun qorunması hüququndan istifadə edə bilməz? Rüşvət, hədə-qorxu və ya aldatma yolu ilə inzibati aktın qəbul edilməsinə nail olduqda, səhv və ya təhrif olunmuş məlumatları əks etdirən sənədlər təqdim etməklə inzibati aktın qəbul edilməsinə nail olduqda, inzibati aktın qanunsuz olduğunu bildiyi və ya kobud ehtiyatsızlıq nəticəsində bilmədiyi halda, bu hallarda şəxs etimadın qorunması hüququndan istifadə edə bilməz. Bu qanun 67.6-cı maddəsində göstərilən hallarda, yəni az öncə sadaladığımız hallarda qanunsuz əlverişli inzibati akt ləğv olunmalıdır. Həmin aktın ləğv olunması onun qüvvəyə mindiyi andan yaranmış hüquqi nəticələri aradan qaldırır. Bu zaman maraqlı şəxs xərclənmiş pul vəsaitlərini və ya istifadə olunmuş əşyanın əvəzini ödəməyə borcludur. Ödəmənin həcmi Azərbaycan Respublikasının Mülki Məcəlləsinin əsassız varlanma ilə bağlı müddəalara uyğun olaraq müəyyən ediləcək. Sual düşür ki, imtahana ödəmənin həcmi hansı normativ hüquqi aktla müəyyən ediləcək? Mülki Məcəllənin əsassız varlanma ilə bağlı müddəalarına uyğun olaraq. Daha sonra 67.8 başqa şəxslərin hüquqlarına və qanunla qorunan maraqlarına, dövlət maraqlarına və ictimai maraqlara ziyan vuran qanunsuz əlverişli inzibati akt ləğv olunmalıdır. Həmin aktın ləğv olunması onun qüvvəyə mindiyi andan yaranmış hüquqi nəticələri aradan qaldırılır. Bu müddəanı isə imtahanda variantların birində olduğu kimi salacaqlar və sonda bunu dəyişəcəklər. Yazacaqlar ki, həmin aktın ləğv olunması onun qüvvəyə mindiyi anda yaranmış hüquqi nəticələri aradan qaldırır. Təbii ki, bunun mahiyyətini başa düşməyən tələbə bunu qarışdıra bilər. Mən sizə bunu çox sadə bir misalla izah edəcəm. Tutalım, dövlət bir şəxsə torpaq verir, amma sonradan məlum olur ki, bu torpaq sahəsi əslində başqasına məxsusdur. İnzibati orqanın da verdiyi qərar başqasının hüquqlarını pozduğu üçün ləğv olunmalıdır. Ancaq bu torpaq veriləndən ləğv olunana qədər həmin şəxs orada nəsə tikibsə, yaxud da onu istifadəyə veribsə, bu hərəkətlər keçmişdə olmuş hərəkətlər sayacaq. Yəni, artıq baş vermiş hüquqi nəticə sayılacaq bunlar və tamamilə də etibarsız sayıla bilməz. Yəni, bir sözlə, həmin o tikililər bir anda sanki heç olmamış kimi ləğv edilə bilməz. Qısa desək yoldaşlar, qərar ləğv olunacaq, amma o qərarın keçmişdə yaratdığı nəticələr tam silinməyəcək. Daha sonra maraqlı şəxsin etimadı qanunla qorunduğu hallarda bu qanun 67.8-ci maddəsinə əsasən ləğv olunmuş inzibati aktın məzmununa etimad göstərilməsi səbəbindən həmin şəxsə vurulmuş maddi ziyana görə ona kompensasiya ödənilməlidir. Kompensasiya maraqlı şəxsin müraciətinə əsasən ödənilir. Yazır ki, bütün hallarda İnzibati icraat haqqında qanun müvafiq maddəsinə əsasən ləğv olunmuş inzibati aktın məzmununa etimad göstərilməsi səbəbindən həmin şəxsə vurulmuş maddi ziyana görə ona kompensasiya ödənilməlidir. Bu təbii ki, səhvdir. Hansı hallarda ödəniləcək? Maraqlı şəxsin etimadı qanunla qorunduğu hallarda kompensasiya ödəniləcək. Maraqlı şəxsə ödəniləcək kompensasiyanın həcmi qanunsuz inzibati aktı ləğv etmiş orqan tərəfindən müəyyən olunur və həmin şəxsə vurulmuş real ziyanın həcminə mütənasib olmalıdır. Diqqətli olaq burada. Bunu yanlış bənd kimi sizə necə sala bilərlər? Yazarlar ki, maraqlı şəxsə ödəniləcək kompensasiyanın həcmi məhkəmə tərəfindən müəyyən olunur.
və həmin şəxsə vurulmuş ziyanın həcminə mütənasib olmaq. Təbii ki, bu səhvdir. Qanunsuz inzibati aktı ləğv edən orqan tərəfindən müəyyən ediləcək kompensasiyanın həcmi. Maraqlı şəxs 1 il ərzində kompensasiyanın ödənilməsini tələb edə bilər. Müddətin axımı qanunsuz inzibati aktı ləğv olunması haqqında maraqlı şəxsə bu qanunla müəyyən olunmuş qaydada məlumat verildiyi gündən başlayır. Deməli, sual düşür ki, imtahana müddətin axımı nə zaman başlayır? Qanunsuz inzibati aktın ləğv olunması haqqında maraqlı şəxsə bu qanunla müəyyən olunmuş qaydada məlumat verildiyi gündən. Yazırlar ki, qanunsuz inzibati akt ləğv olunduğu gündən. Bu səhvdir. Çünki ləğv olunması haqqında maraqlı şəxsə məlumat verilməlidir. Yəni, bu məlumatın verildiyi gündən başlayacaq həmin o müddətin axımı. Qanunsuz inzibati akt həmin aktın ləğv olunmasını şərtləndirən hallar məlum olduğu gündən 1 il ərzində ləğv edilə bilər. Deməli, sual düşür ki, imtahana qanunsuz inzibati akt ləğv edilə bilər. Qoşa nöqtə qoyurlar və variantlara da müxtəlif cavablar qoyurlar. Yazırlar ki, həmin aktın ləğv olunmasını şərtləndirən hallar məlum olduğu gündən 2 il ərzində, 3 il ərzində, 15 gün müddətə fikir vermək lazımdır. Çünki imtahana sual kimi salırlar. Həmin qayda bu qanun 67.6.1-ci maddəsi nəzərdə tutulmuş hallara şamil olunmur. Yəni, yoldaşlar, az öncə sadaladığımız hallar var ki, baxın, bu hallara şamil olunmayacaq. Daha sonra, qanunsuz inzibati aktın ləğv edilməsi haqqında maraqlı şəxsə bu qanunun 62-ci maddəsi nəzərdə tutulmuş qaydada məlumat verilir. Daha sonra, maddə 68 qanuni inzibati aktın ləğv olunması. Yoldaşlar, ilk öncə sizə deyim, deməli, bir var qanuni əlverişsiz inzibati akt, bir də var qanuni əlverişli inzibati akt. Deməli, qanuni əlverişsiz inzibati akt həmin aktın ləğv olunmasının qanunla birbaşa qadağan edildiyi hallar istisna olmaqla onu qəbul etmiş orqan tərəfindən tam və ya qismən ləğv oluna bilər. Yazırlar ki, yanlış bənd kimi, qanuni əlverişsiz inzibati akt yalnız tam ləğv oluna bilər. Bu səhvdir. Çünki qismən də ləğv oluna bilər. Hansı subyekt tərəfindən ləğv olunacaq? Onu qəbul edən inzibati orqan tərəfindən. Qanuni əlverişli inzibati akt yalnız aşağıdakı hallarda ləğv edilə bilər. İnzibati aktın ləğvi qanunla birbaşa nəzərdə tutulduğu halda və inzibati aktın özündə bu barədə müvafiq qeyd olduğu halda. Yəni, inzibati aktın özündə müvafiq qeyd ola bilər ki, bu hallarda həmin qanuni əlverişli inzibati akt ləğv oluna bilər. Maraqlı şəxsin inzibati aktla müəyyən edilmiş imtiyazlardan istifadə etmədiyi və ya lazımi qaydada və müddətdə istifadə etmədiyi halda, inzibati aktın qəbulundan sonra yaranmış hüquqi və faktiki hallara görə həmin aktın qüvvədə qalması dövlət maraqlarına və ictimai maraqlara ziyan vura bildiyi halda, İnzibati aktın qəbulu üçün əsas olmuş hüquq normasının dəyişməsi nəticəsində inzibati orqan həmin aktı qəbul etməməyə haqlı olduğu və maraqlı şəxsin inzibati aktla müəyyən edilmiş imtiyazlardan istifadə etmədiyi və ona münasibətdə inzibati aktla təminat verilmiş öhdəliklər yerinə yetirilmədiyi və həmin aktın qüvvədə qalmasının dövlət maraqlarına və ictimai maraqlara ziyan vura bildiyi hallarda, qanuni inzibati aktın ləğv olunması onun qüvvəyə mindiyi anda yaranmış hüquqi nəticələri aradan qaldırmayacaq. Baxın, yanlış bənd kimi yaza bilərlər ki, qanuni inzibati aktın ləğv olması onun qüvvəyə mindiyi andan yaranmış hüquqi nəticələri aradan qaldıracaq. Bu yanlışdır. Qanuni inzibati akt həmin aktın ləğv olunmasını şərtləndirən hallar məlum olduğu gündən 1 il ərzində ləğv edilə bilər. Deməli, nə zaman ləğv edilə bilər? Həmin aktın ləğv olunmasını şərtləndirən hallar məlum olduğu gündən 1 il ərzində. 1 il yerinə 2 il də yaza bilərlər, 3 il də yaza bilərlər. Maraqlı şəxsin etimadı qanunla qorunduğu hallarda bu qanun 68.2.3-cü və 68.2.4-cü maddələrə əsasən ləğv olunmuş inzibati aktın məzmununa etimad göstərməsi səbəbindən həmin şəxsə vurulmuş maddi ziyana görə ona kompensasiya ödənilməlidir. Yəni, az öncə sadaladığımız əsaslarla ləğv olunmuş inzibati aktın məzmununa etimad göstərməsi səbəbindən
həmin o maraqlı şəxsə vurulmuş maddi ziyan, həmin maddi ziyana görə kompensasiya ödəniləcək. Kompensasiya maraqlı şəxsin müraciəti əsasında ödənilir. Maraqlı şəxsə ödəniləcək kompensasiyanın həcmi qanuni inzibati aktı ləğv etmiş inzibati orqan tərəfindən müəyyən olunur və həmin şəxsə vurulmuş real ziyanın həcminə mütənasib olmalıdır. Eynilə qanunsuz inzibati aktın ləğvi kimidir bu da yoldaşlar. Orada da həmin aktı ləğv etmiş inzibati orqan tərəfindən müəyyən olacaq kompensasiya həcmi və həmin şəxsə vurulmuş real ziyanın həcminə mütənasib olacaq. Qanuni inzibati aktın ləğv olunması haqqında maraqlı şəxsə bu qanunun 62-ci maddəsi nəzərdə tutulmuş qaydada məlumat verilir. Daha sonra maddə 69. İnzibati aktın bir hissəsinin etibarsız sayılması və ya ləğv edilməsi. Baxın, sizə imtahanda yazarlar ki, inzibati aktın bir hissəsi etibarsız sayıla bilməz. Bu səhvdir yoldaşlar, sayıla bilər. Baxın, həmin maddədə var ki, inzibati aktın bir hissəsinin etibarsız sayılması və ya ləğv edilməsi. İnzibati aktın bir hissəsinin etibarsız sayılması və ləğv edilməsi bu qanun 65-ci, 67-ci və 68-ci maddələrində nəzərdə tutulmuş qayda həyata keçirilir. Yoldaşlar, ola bilər ki, hər hansı bir növ qərar qəbul edilə bilər və həmin qərarın hər hansı bir maddəsi etibarsız sayıla bilər. Yəni, hər hansı bir maddəsi etibarsız sayıldığı halda o demək deyil ki, bütün həmin o inzibati akt, yəni qərar etibarsız sayılacaq. İnzibati aktın bir hissəsinin etibarsız sayılması, yəni bir hissəsi deyildə hər hansı bir maddəsi nəzərdə tutula bilər və ləğv edilməsi həmin aktın digər hissələrinin etibarsız sayılmasına və ləğv edilməsinə səbəb olunur. Az öncə dediyim ifadədir bu yoldaşlar. Amma yoldaşlar, həmin maddələr bir-birindən əlaqəlidirsə, onda səbəb ola bilər. Ona görə diqqətli olun yoldaşlar. Sizə imtahanda yaza bilərlər ki, inzibati aktın bir hissəsinin etibarsız sayılması və yaxud da ləğv edilməsi həmin aktın digər hissələrin etibarsız sayılmasına və ləğv edilməsinə səbəb olmur. Mötərizənin içində yazarlar ki, həmin hissələr bir-birinə əlaqəli olsa belə. Bu səhvdir yoldaş. Çünki əlaqəli olsa həmin hissələr bir-birinə, həmin inzibati akt etibarsız sayılacaq digər hissələrdə. Yəni bir-birinə əlaqəli olan hissələrdir. Sənədlərin qaytarılması. Maddə 70. Hər hansı hüququ təsdiq etmək və həyata keçirmək üçün inzibati akt əsasında verilmiş sənədlər və əşyalar, həmin inzibati akt etibarsız sayıldıqdan və ləğv edildikdən sonra müvafiq inzibati orqan tərəfindən tələb oluna bilər. Həmin sənədlərə və ya əşyalara faktiki sahib olan şəxs onları qaytarmağa borcludur. Daha sonra 7-ci fəsil inzibati şikayətlər üzrə icra. Maddə 71 inzibati aktdan şikayət vermək hüququ. Maraqlı şəxslər hüquqlarını və qanunla qorunan maraqlarını müdafiə etmək məqsədilə inzibati aktdan və ya inzibati aktın qəbul edilməsinin imtinadan şikayət vermə hüququna malikdirlər. Yəni, bu inzibati şikayət sayılır yoldaşlar. Şəxsin müraciətinin məqsədi inzibati aktın qəbulu ilə bağlı olmadığı hallarda inzibati orqanın hərəkət və ya hərəkətsizliyindən də bu fəslin qaydasına uyğun olaraq şikayət verilə bilər. Yəni, 7-ci fəslə uyğun olaraq şikayət verilə bilər. Yalnız aşağıdakı hallarla bağlı aralıq inzibati aktlardan müstəqil şəkildə subordinasiya baxımından yuxarı inzibati orqana və şikayətə baxmaq səlahiyyətinə malik olan digər orqana şikayət verilə bilər. Yəni, şikayət instansiyasına. Sual düşür ki, imtahana yalnız hansı hallarla bağlı aralıq inzibati aktdan müstəqil şəkildə subordinasiya baxımından yuxarı inzibati orqana yaxud da şikayətə baxmaq səlahiyyətinə malik olan digər orqana şikayət verilə bilər. Səlahiyyətlə bağlı, etirazla bağlı, icraat üzrə materialların tanış olmaq üçün maraqlı şəxsə təqdim edilməsindən və iş üzrə maraqlı şəxsə məlumat verilməsinin imtina olunmasına bağlı, bir də qanunla birbaşa nəzərdə tutulmuş digər hallarda. Maddə 72 inzibati şikayətin verilməsi və geri götürülməsi qaydası. Buradan da dəfələrlə imtahan sualları salıblar yoldaşlar. Bu da əsas maddələrdən biridir. İnzibati aktdan şikayət inzibati qaydada və ya məhkəmə qaydasında verilə bilər. Sual testlərdə yanlış bənd kimi yaza bilərlər ki, yoldaşlar. İnzibati aktdan yalnız inzibati qaydada şikayət verilə bilər. Bu səhvdir. Məhkəmə qaydasında da şikayət verilə bilər. İnzibati aktdan eyni zamanda həm inzibati, həm də məhkəmə qaydasında şikayət verildiyi hallarda
şikayətə məhkəmə qaydasında baxılır və şikayət instansiyasında həmin şikayət üzrə başlanmış icraata xitam veriləcək. Deməli, diqqətli olaq burada. İmtahanda yanlış bənd kimi yaza bilərlər ki, inzibati aktdan eyni zamanda həm inzibati, həm də məhkəmə qaydasında şikayət verilə bilməz. Təbii ki, bu səhvdir. Niyə görə? Çünki burada həm inzibati, həm də məhkəmə qaydasında şikayət verilə bilən hallar var. Yəni həmin hallarda şikayətə məhkəmə qaydasında baxılacaq və şikayət instansiyasında həmin şikayət üzrə başlanılmış icraata xitam veriləcək. İnzibati qaydada şikayət birbaşa və ya inzibati aktı qəbul etmiş inzibati orqan vasitəsilə şikayət instansiyasına təqdim edilir. İnzibati orqan 3 gün müddətində həmin şikayəti şikayət instansiyasına göndərməyə borcludur. Müddətlərə fikir vermək lazımdır. Sual düşə bilər ki, imtahanda inzibati orqan hansı müddət ərzində şikayəti şikayət instansiyasına göndərməyə borcludur? 3 gün müddətində. Bu fəslin müddəaları inzibati qaydada verilən şikayətlərə şamil olunur. İnzibati aktlarda məhkəmə qaydasında şikayət Azərbaycan Respublikasının müvafiq qanun ilə müəyyən olunmuş qaydada verilir. İnzibati qaydada verilmiş şikayət üzrə bu qanunun 80-ci maddəsində nəzərdə tutulmuş qərar qəbul edilənədək həmin şikayət maraqlı şəxsin və ya onun nümayəndəsinin ərizəsinə əsasən geri götürülə bilər. Yanlış bənd kimi yaza bilərlər ki, sizə inzibati qaydada verilmiş şikayət üzrə inzibati icraat haqqında qanun müvafiq maddəsi nəzərdə tutulmuş qərar qəbul edilənədək, yaxud da yazır müvafiq qərar qəbul edilənədək həmin şikayət maraqlı şəxsin yaxud da onun nümayəndəsinin ərizəsinə əsasən geri götürülə bilməz. Bu təbii ki, səhvdir. Daha sonra maddə 73 inzibati şikayətin verilməsi müddəti. Qanunda başqa qayda nəzərdə tutulmamışdırsa, şikayət inzibati aktın qüvvəyə mindiyi gündən 30 gün müddətində elmi dərəcələr və elmi adların verilməsi, xarici ölkələrdə verilmiş elmi dərəcələr və elmi adlar haqqında sənədlərin nostrifikasiyası və ya təkrar attestasiyası əsasında tanınması, elmi dərəcədən və elmi addan məhrum etmə, elmi adın və elmi dərəcənin bərpası ilə bağlı inzibati aktlara münasibətdə isə bu inzibati aktlar qəbul edildiyi tarixdən 2 ay müddətində müvafiq şikayət instansiyasına verilir. Deməli, yoldaşlar, diqqətli olaq burada. Sizə nə tərz ola bilərlər imtahanda yanlış bənd kimi? Hər bir halda şikayət inzibati aktın qüvvəyə mindiyi gündən 30 gün müddətində müvafiq şikayət instansiyasına verilir. Bu təbii ki, yanlışdır. Çünki istisna hal müəyyəndir. Əgər qanunda başqa qayda nəzərdə tutulmamışdırsa, şikayət inzibati aktın qüvvəyə mindiyi gündən 30 gün müddətində müvafiq şikayət instansiyasına veriləcək. Amma bu bütün inzibati aktlarda belə deyil. Çünki elmi dərəcələr və elmi adların verilməsi, xarici ölkələrdə verilmiş elmi dərəcə və elmi adlar haqqında sənədlərin nostrifikasiyası, yaxud da təkrar attestasiya əsasında tanınması, elmi dərəcədən və elmi addan məhrum etmə, elmi adın və elmi dərəcənin bərpası ilə bağlı inzibati aktlarda isə bu fərqlidir. Yəni, həmin inzibati aktlar qəbul edildiyi tarixdən 2 ay müddətində müvafiq şikayət instansiyasına veriləcək. İnzibati aktda ona qarşı mümkün hüquqi müdafiə vasitələri, bu hüquqi müdafiə vasitələrindən istifadə qaydası və müddəti nəzərdə tutulmadıqda və ya inzibati akt onun ünvanlanmadığı digər maraqlı şəxslərin qanuni maraqlarına toxunduqda, həmin inzibati aktdan onun qüvvəyə mindiyi gündən 6 ay müddətində şikayət verilə bilər. Bu da imtahan sualı yoldaşlar. Sizə sual kimi sala bilərlər ki, inzibati aktda ona qarşı mümkün hüquqi müdafiə vasitələri və bu hüquqi müdafiə vasitələrindən istifadə qaydası və müddəti nəzərdə tutulmadıqda həmin inzibati aktdan hansı müddətdə şikayət verilə bilər? Həmin inzibati aktın qüvvəyə mindiyi gündən 6 ay müddətdə şikayət verilə bilər. 6 ay dəyişib 2 ay yazırlar. Yaxud da yazırlar ki, həmin inzibati aktın maraqlı şəxsə təqdim edildiyi gündən. Bu da səhvdir. Qüvvəyə mindiyi gündən 6 ay müddətdə şikayət verilə bilər. İnzibati aktdan şikayət verilməsi ilə bağlı müddət üzürlü səbəbindən buraxıldıqda, maraqlı şəxsin ərizəsinə əsasən şikayət instansiyası tərəfindən həmin müddət bərpa edilir. Yoldaşlar, üzürlünü dəyişib imtahanda üzürsüz səbəb yaza bilərlər. Daha sonra maddə 74 inzibati şikayətin forması və məzmunu. İnzibati şikayət yazılı formada tərtib edilir.
İnzibati şikayətdə aşağıdakı məlumatlar göstərilməlidir. Baxaq hansı məlumatlar inzibati şikayətdə göstərilməlidir. Bu imtahan sualı yoldaşlar, onu da qeyd edeyim. Şikayətin verdiyi inzibati orqanın adı və ünvanı, şikayəti verən şəxsin soyadı, adı, atasının adı, yaşayış yeri və ya olduğu yer, hüquqi şəxslərdə isə hüquqi şəxsin adı və hüquqi ünvanı, inzibati icraatda prosessual vəziyyəti, barəsində şikayət verilən inzibati akt və ya hərəkət, şikayəti verən şəxsin tələbi və tələbin əsasları. Yazırlar ki, şikayəti verən şəxsin yalnız tələbin əsasları. Həm tələb, həm də tələbin əsasları göstərilməlidir. Şikayətin tərtib edildiyi tarix, şikayəti verən şəxsin imzası. İnzibati şikayət bu maddə nəzərdə tutulmuş formal tələblərə cavab vermədikdə, yəni bu gördüyünüz tələblərə cavab vermədikdə, inzibati orqan şikayətin həmin tələblərə uyğun olaraq düzəldilməsi üçün qısa müddət təyin edir. Formal tələblərə əməl olunmamasının hüquqi nəticələrini şikayətçiyə izah edir. Yoldaşlar, bunu bir dəfə imtahana salıblar və yazıblar ki, yanlış bənddə inzibati şikayət, inzibati icraat haqqında qanunun müvafiq maddəsi nəzərdə tutulmuş formal tələblərə cavab vermədikdə, inzibati orqan şikayəti geri qaytarır. Bu təbii ki, səhvdir. Çünki həmin tələblərə cavab vermədikdə, şikayəti tələblərə uyğun olaraq düzəldilməsi üçün qısa müddət təyin edəcək və formal tələblərə əməl olunmamasının hüquqi nəticələrini şikayətçiyə izah edəcək. Yəni, bu isə imtahan sualı yoldaşlar. Maddə 75. İnzibati şikayətin baxılmamış saxlanmasının əsasları. Şikayət instansiyası aşağıdakı hallarda inzibati şikayəti baxılmamış saxlayır. Bu, qanunun 74-cü maddəsi nəzərdə tutulmuş tələblərə əməl olunmadıqda, yəni formal tələblərə əməl olunmadıqda, şikayətin predmeti üzrə digər səlahiyyətli inzibati orqanın və ya məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olduqda, inzibati şikayətin verilməsi üçün qanunla müəyyən olunmuş müddət buraxıldıqda və buraxılmış müddət bərpa edilmədikdə, şikayət mənalı şəxsin və onun nümayəndəsinin ərizəsinə əsasən geri götürüldükdə. Deməli, bu hallarda, bu gördüyünüz 4 halda şikayət instansiyası şikayəti baxılmamış saxlayacaq. Bu da imtahan sualı yoldaşlar. Bunu da mütləq şəkildə biz bilməliyik. Daha sonra şikayət instansiyası şikayətin baxılmamış saxlanması barədə qərar qəbul edir. Həmin qərardan bu qanunla müəyyən olunmuş qaydada şikayət verilə bilər. Şikayət instansiyası şikayət üzrə qərar qəbul edilənədək şikayəti verilmiş şəxsə öz rəyini bildirmək imkanı verməlidir. Yazırlar ki, yanlış bənd kimi, şikayət instansiyası şikayəti verilmiş şəxsə öz rəyini bildirmək imkanı vermir. Bu səhvdir yoldaşlar. Şikayət üzrə qərar qəbul edilənədək, yəni bu hala dək şikayəti verilmiş şəxsə öz rəyini bildirmək imkanı mütləq şəkildə verməlidir. Daha sonra bu qanunun 75.1.1-ci maddəsi nəzərdə tutulmuş əsaslar aradan qaldırıldıqdan sonra ümumi qaydada yenidən inzibati şikayət verilə bilər. Yəni, bu gördüyünüz əsaslar aradan qaldırıldıqda ümumi qaydada yenidən inzibati şikayət verilməsi təmin olunacaq. Daha sonra maddə 76. Bu qanunun 76.2-ci maddəsinə əsasən inzibati aktın icrasının dayandırılması barədə qərar qəbul edildiyi hallar istisna olmaqla inzibati şikayətin verilməsi şikayət olunan inzibati aktın icrasını dayandırmır. Yoldaşlar, bunu yanlış bənd kimi necə yaza bilərlər sizə? Hər bir halda inzibati şikayətin verilməsi şikayət olunan inzibati aktın icrasını dayandırmır. Bu təbii ki, səhvdir yoldaşlar. Amma bu bəndin, yəni 76.1-ci maddənin mahiyyətini başa düşməyən bir tələbə bunu imtahanda qarışdıra bilər. Nə deməkdir bu? Tutalım, bir inzibati orqan qərar qəbul edib və bir vətəndaş həmin inzibati qərardan şikayətdir. Yəni, həmin inzibati aktın icrasının dayandırılmasına bağlı ərizə ilə müraciət edir inzibati orqana. Əgər həmin inzibati orqan inzibati aktın icrasının dayandırılması barədə qərar qəbul etsə, avtomatik onun icrası dayanacaq. Amma burada isə yanlış bənd kimi necə yazırlar? Yazırlar ki, hər bir halda inzibati şikayətin verilməsi şikayət olunan inzibati aktın icrasını dayandırmır. Bu səhvdir. Çünki inzibati orqan şikayət olunan inzibati aktın icrasının dayandırılmasına bağlı qərar qəbul edə bilər. Yəni, qərar qəbul etdiyi halda həmin inzibati aktın icrası dayanacaq. İnzibati şikayətin verildiyi hallarda şikayət olunan inzibati aktın icrasının dayandırılmasıyla bağlı məsələyə
Maraqlı şəxsin ərizəsinə əsasən və ya xidməti vəzifəsinə görə şikayət instansiyasının öz təşəbbüsü ilə şikayət instansiyası tərəfindən dərhal baxılacaq və bu barədə müvafiq qərar qəbul ediləcək. Yəni ya maraqlı şəxsin ərizəsinə əsasən baxılacaq, ya da ki, xidməti vəzifəsinə görə şikayət instansiyası öz təşəbbüsü ilə dərhal baxacaq və bu barədə müvafiq qərar qəbul edəcək. Daha sonra inzibati aktın icrasının dayandırılması ilə bağlı qərar şikayət instansiyası tərəfindən əsaslandırılmalıdır. Yəni inzibati aktın icrasının dayandırılması ilə bağlı inzibati orqan həmin inzibati aktın icrasının dayandırılması barədə qəbul etdiyi qərarı əsaslandırmalıdır. Yəni ki, nəyə görə bu qərarı qəbul edib? Maddə 77 məhkəmə qaydasında müvəqqəti xarakterli müdafiə. İnzibati şikayətin verilməsindən asılı olmayaraq maraqlı şəxs müvəqqəti xarakterli müdafiə ilə bağlı məhkəməyə müraciət edə bilər. Maraqlı şəxsin müvəqqəti xarakterli müdafiə ilə bağlı ərizəsinə Azərbaycan Respublikasının qanunverici ilə müəyyən olunmuş qayda və müddətdə müvafiq məhkəmələr tərəfindən baxacaq. Maddə 78 inzibati şikayətə baxılması müddəti. Qanunda başqa müddət nəzərdə tutulmamışdırsa, şikayət instansiyası daxil olduğu gündən 1 ay müddətində inzibati şikayətə baxmağa və mahiyyəti üzrə qərar qəbul etməyə borcludur. Yazırlar ki, hər bir halda şikayət instansiyası daxil olduğu gündən 1 ay müddətində inzibati şikayətə baxmağa və mahiyyəti üzrə qərar qəbul etməyə borcludur. Bu təbii ki, yanlışdır. Çünki qanunda başqa müddət nəzərdə tutula bilər. Diqqət etirsəz, burada istisna hal qoyulur. Şikayət instansiyası tərəfindən bu qanunun 78.1-ci maddəsi nəzərdə tutulmuş müddət ərzində qərar qəbul edilmədikdə, yəni 1 ay müddətində qərar qəbul edilmədikdə və şikayət instansiyası tərəfindən qəbul edilmiş qərarla razılaşmadıqda, şikayətçi məhkəməyə şikayət verə bilər. Maddə 79 inzibati şikayətə baxılması qaydası. İnzibati şikayətlər üzrə icraat bu fəslin xüsusiyyətləri nəzərə alınmaqla bu qanunun 4-cü fəslinə müəyyən olunmuş qaydada həyata keçirilir. Şikayət inzibati aktı qəbul etmiş inzibati orqana təqdim olunduqda, həmin orqan şikayəti və icraatla bağlı materialları şikayət instansiyasına göndərməyə borcludur. Şikayət maraqlı şəxs tərəfindən birbaşa şikayət instansiyasına təqdim olunduqda, həmin orqan şikayət olunan inzibati aktı qəbul etmiş inzibati orqandan icraatla bağlı materialları tələb edə bilər. Şikayət üzrə icraat zamanı şikayət instansiyası tərəfindən işə mahiyyəti üzrə və tam həcmdə baxılır. Şikayət olunan aktın qanunauyğunluğu və məqsədəuyğunluğu araşdırılır. Şikayət instansiyasının şikayət üzrə qərarı həm işdə olan, həm də əlavə təqdim olunmuş sübutlara əsaslanmalıdır. Yazırlar ki, yanlış bənd kimi, şikayət instansiyasının şikayət üzrə qərarı yalnız işdə olan sübutlara əsaslanmalıdır. Bu yanlışdır. Həm işdə olan, həm də əlavə təqdim olunmuş sübutlara. Ya da yazır ki, əlavə təqdim olunmuş sübutlara əsaslana bilməz. Bu da səhvdir. Şikayət instansiyası şikayətə baxılmasını heç bir halda şikayət olunan inzibati aktı qəbul etmiş inzibati orqana və onun vəzifəli şəxslərinə həvalə edə bilməz. Yoldaşlar, bir dəfə yanlış bənd kimi imtahanda yazıblar ki, şikayət instansiyası qanunla müəyyən edilmiş hallar istisna olmaqla şikayət olunan inzibati aktı qəbul etmiş inzibati orqana və onun vəzifəli şəxslərinə həvalə edə bilər. Bu səhvdir yoldaşlar. Yəni heç bir halda həvalə edə bilməz. Daha sonra maddə 80 inzibati şikayət üzrə qərar qəbul edilməsi. İnzibati şikayətə baxdıqdan sonra şikayət instansiyası inzibati aktı dəyişdirmədən, inzibati şikayəti isə təmin etmədən saxlayır və ya inzibati aktı tamamilə və qismən ləğv edir və işdə olan və əlavə təqdim olunmuş sübutlar əsasında yeni inzibati akt qəbul edir və ya inzibati aktı dəyişdirir. İnzibati şikayət bu qanunun 71.2-ci maddəsinə uyğun olaraq inzibati orqanın hərəkət və ya hərəkətsizliyindən verilibsə, həmin şikayət üzrə aparılmış araşdırmanın nəticəsinə dair qərar qəbul edir. Şikayət instansiyası tərəfindən inzibati şikayət üzrə qəbul edilmiş qərar inzibati akt sayılır və inzibati akta dair bu qanunla müəyyən edilmiş tələblərə uyğun olmalıdır. Deməli, yoldaşlar, inzibati şikayət üzrə qəbul edilmiş qərar
özü də bir inzibati akt sayılır və inzibati icraat haqqında qanunla müəyyən edilmiş tələblərə uyğun olmalıdır. Maddə 80-1 inzibati mübahisələrin mediasiya vasitəsilə həll edilməsi. İnzibati orqanlar tərəfindən inzibati aktların qəbul edilməsi, icra olunması və ya ləğv edilməsi, yaxud inzibati orqanın digər hərəkət və ya hərəkətsizliyindən irəli gələn mübahisələr, bu qanunun 4.3-cü maddəsində nəzərdə tutulmuş mübahisələr, o cümlədən ərazi quruluşu və inzibati ərazi bölgüsü haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq inzibati ərazi vahidləri arasında ərazi məsələ ilə bağlı mübahisələr istisna olmaqla, mediasiya haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq mediasiya vasitəsilə həll oluna bilər. Yoldaşlar, diqqətli olaq burada. Yanlış bənd kimi yaza bilərlər ki, sizə inzibati orqanlar tərəfindən inzibati aktların qəbul edilməsi, icra olunması, yaxud da ləğv edilməsi və inzibati orqanın digər hərəkət və hərəkətsizliyindən irəli gələn bütün mübahisələr mediasiya haqqında qanuna uyğun olaraq mediasiya vasitəsilə həll oluna bilər. Bu səhvdir. Çünki baxın, ərazi quruluşu və inzibati ərazi bölgüsü haqqında qanuna uyğun olaraq inzibati ərazi vahidləri arasında ərazi məsələləri buna istisnadır. Yəni o mediasiya haqqında qanunla həll olunmur. Sonra inzibati icraat haqqında qanunun 4.3-cü maddəsində nəzərdə tutulmuş mübahisələr var. O mübahisələr də mediasiya haqqında qanundan həll olunmur. Maraqlı şəxslə inzibati orqan arasında mübahisənin mediasiya vasitəsilə həlli məqsədilə mediasiya prosesinin tətbiqi barədə müqavilə bağlandıqda, müvafiq olaraq bu qanunun 73-cü maddəsində nəzərdə tutulmuş müddətin axımı və inzibati şikayət üzrə icraat dayandırılacaq. Hansı halda dayandırılacaq? Maraqlı şəxslə inzibati orqan arasında mübahisənin mediasiya vasitəsilə həlli məqsədilə mediasiya prosesinin tətbiqi barədə müqavilə bağlandıqda. Daha sonra mübahisə mediasiya vasitəsilə həll edildikdə inzibati orqan barışıq sazişini şikayət instansiyasına təqdim edəcək. Bununla bağlı şikayət instansiyası tərəfindən inzibati şikayət üzrə icraata xitam veriləcək. Mübahisə mediasiya vasitəsilə həll edilmədikdə isə yoldaşlar, inzibati orqan mediasiya prosesinin nəticələri barədə protokolu şikayət instansiyasına təqdim edəcək. Baxın, imtahanda sual kimi yazırlar ki, inzibati icraat haqqında qanuna əsasən mübahisə mediasiya vasitəsilə həll edilmədikdə qoşun nöqtə qoyurlar və variantlara müxtəlif cavablar qoyurlar. Deməli, nə olacaq cavab? İnzibati orqan mediasiya prosesinin nəticələri barədə protokolu şikayət instansiyasına təqdim edəcək. Yaxud da yanlış bənd kimi yazırlar ki, maraqlı şəxs məhkəməyə müraciət edəcək. Yaxud da yazacaq ki, bununla bağlı müvafiq məhkəmə orqanı qərar qəbul edəcək. Təbii ki, bu yanlışdır. Bununla bağlı bu qanunun 78-ci maddəsində nəzərdə tutulmuş müddətin axımı bərpa olunur və şikayət instansiyası inzibati şikayətə baxır. Daha sonra mediasiya prosesinin nəticəsində bağlanılmış barışıq sazişində müvafiq inzibati orqanlar tərəfindən inzibati aktların qəbul edilməsi, dəyişdirilməsi və ya ləğv edilməsi, habelə müvafiq hərəkət edilməsi öz əksini tapır. Maddə 8, daha doğrusu 8-ci fəsil inzibati aktın icra edilməsi. Maddə 81 inzibati aktların icra edilməsi qaydası. İnzibati akt ünvanlandığı şəxs üçün məcbur xarakter daşıyır və həmin şəxs ona əməl etməyə borcludur. Qanunda başqa qayda nəzərdə tutulmamışdırsa, inzibati akt, o cümlədən inzibati şikayət üzrə qəbul olunmuş qərar, onu qəbul etmiş inzibati orqan tərəfindən icra edilir. İmtahanda yanlış bənd kimi yazarlar ki, hər bir halda inzibati akt, o cümlədən inzibati şikayət üzrə qəbul olunmuş qərar, onu qəbul etmiş inzibati orqan tərəfindən icra edilir. Bu təbii ki, səhvdir. Çünki qanunda başqa qayda nəzərdə tutulmamışdırsa, yəni qanunda başqa qayda nəzərdə tutula bilər, istisna hal müəyyən edilir 81.2-də. Onu da qeyd edeyim yoldaşlar sizə, inzibati icraat haqqında qanunda harda görsəniz ki, qanunla başqa qayda nəzərdə tutulmamışdırsa ifadəsi qoyublar, bilin ki, onu imtahanda dəyişib yaza bilərlər ki, yanlış bənd kimi. Hər bir halda, bütün hallarda. Ona görə qanunla başqa qayda nəzərdə tutulmamışdırsa ifadəsi olan müddəalara xüsusən fikir verin. Çünki ona imtahanda dəyişib hər bir halda yaza bilərlər. Misal üçün yazırlar ki, hər bir halda inzibati akt onu qəbul etmiş inzibati orqan tərəfindən icra edilir. Bu səhvdir təbii ki. Çünki qanunda başqa qayda nəzərdə tutula bilər. Daha sonra inzibati orqan inzibati aktın icrası ilə bağlı şəxsin
hansı hərəkətləri etməli olduğunu dəqiq müəyyənləşdirməyə borcludur. Yəni bunu yəni inzibati aktın icrası ilə bağlı şəxsin hansı hərəkətləri etməli olduğunu inzibati orqan dəqiq müəyyənləşdirməyə borcludur. Bu yazır ki, maraqlı şəxs özü dəqiq müəyyənləşdirməyə borcludur. Bu səhvdir. Maraqlı şəxs inzibati aktı onun üçün daha əlverişli olan qanun üsul və vasitələrlə icra etməyə haqlıdır. Yazırlar ki, yanlış bənd kimi. Maraqlı şəxs inzibati aktı yalnız inzibati orqanın müəyyən etdiyi üsul və vasitələrlə icra edə bilər. Bu səhvdir. Çünki maraqlı şəxs özü üçün əlverişli olan qanuni üsul və vasitələrlə icra edə bilər inzibati aktı. İnzibati orqanın inzibati aktın icra edilməsi ilə bağlı qanuni tələbləri bütün dövlət və yerli özünü idarə edən orqanları, hüquqi və fiziki şəxslər üçün məcburidir. Yazırlar ki, inzibati orqanın inzibati aktın icrası ilə bağlı bütün tələbləri bütün dövlət orqanları üçün məcburidir. Bu səhvdir. Qanuni tələbləri dövlət orqanları üçün məcburidir. Daha sonra 9-cu fəsil məsuliyyət. İnzibati orqanların məsuliyyəti, maddə 89. İnzibati orqanların qanunsuz qərarları və hərəkətləri, qanunsuz qərarlar və hərəkətlərin nəticəsində maraqlı şəxsə vurulmuş ziyana görə müvafiq inzibati orqan mülki məcəllə ilə müəyyənləşdirilmiş qaydada məsuliyyət daşıyacaq. Yazırlar ki, inzibati icraat haqqında qanunla müəyyənləşdirilmiş qaydada məsuliyyət daşıyacaq. Mülki məcəllə ilə müəyyənləşdirilmiş qaydada məsuliyyət daşıyacaq. Maraqlı şəxs kompensasiyanın ödənilməsinə imkan olması haqqında inzibati orqan qərarından müvafiq məhkəməyə şikayət verə bilər. Yazırlar ki, yanlış bənd kimi. Maraqlı şəxs kompensasiyanın ödənilməsinə imkan olması barədə inzibati orqanın qərarından yalnız subordinasiya baxımından yuxarı inzibati orqana şikayət verə bilər. Bu səhvdir. Məhkəməyə də şikayət verə bilər. İnzibati orqanların vəzifəli şəxslərinin məsuliyyəti. İnzibati orqanların vəzifəli şəxsləri bu qanun müddəalarının pozulmasına görə qanunverici ilə müəyyənləşdirilmiş qaydada intizam, inzibati və cinayət məsuliyyəti daşıyırlar. Yazırlar ki, yanlış bənd kimi yalnız cinayət məsuliyyəti daşıyırlar, yaxud da yalnız inzibati məsuliyyət daşıyırlar. Cinayət, inzibati yaxud da intizam məsuliyyəti daşıya bilərlər. Vəzifəli şəxsin təqsiri, yəni kobud ehtiyatsızlığı və ya qəsdi nəticəsində vurulmuş ziyana görə maraqlı şəxsə kompensasiya ödənildiyi hallarda həmin vəzifəli şəxs müvafiq inzibati orqan tərəfindən reqres iddia qaydasında maddi məsuliyyətə cəlb oluna bilər. Yoldaşlar, burada sizə maraqlı gələ bilər ki, reqres iddia qaydası nə deməkdir? Reqres iddiası başqasının borcunu ödəyən şəxsin həmin məbləği geri almaq üçün əsas borcuya qarşı irəli sürdüyü bir iddiadır. Daha sonra maddə 91 qanun qüvvəyə minməsi. Bu qanun Azərbaycan Respublikasının İnzibati Prosessual Məcəlləsi ilə eyni gündə qüvvəyə minir. Yoldaşlar, imtahanda sizə yaza bilərlər ki, İnzibati icraat haqqında qanun dərc edildiyi gündən qüvvəyə minir. Bu səhvdir. İnzibati Prosessual Məcəllə ilə eyni gündə qüvvəyə minir.